hazırda mühacirətdə yaşayan hüquq müdafiəçisi Vidadi İskəndərlinin atasının məzarının təhqir edilməsi ilə bağlı Daxili İşlər Nazirliyinə müraciət etmişdim. Və etdiyim müraciətdə narahatlığımı ifadə eləmişdim ki, bir insanın, əzizlərinin məzarlarının təhqir edilməsi bizim milli mənəvi dəyərlərimizə zidd olmaqla bərabər, həm də çox bir çirkin cinayət hadisəsidir. Mən Ramil Üsubova etdiyim həmin müraciətimdə bildirmişdim ki, həmin cinayətkarlar tapılaraq həbs olunmalıdır. Və bu qara ləkə bununla da ən azı dövlətimizin üzərindən götürər və hər kəsində ürəyində bir arxainlik olardı ki, həqiqətən də bu cinayət hadisəsini törədənlərin həbs olunması dövlətimizin marağındadır, hakimiyyətin də marağındadır və bu insanlar həbs olunur. Müraciətimlə bağlı məni zəng edərək Daxili İşlər Nazirliyinə dəvət etdilər. Daxili İşlər Nazirliyində məni Arzu Daşdəmirov adında general qəbul elədi və görüşümüzdə general da mənə bildirdi ki, bu hadisə onları da narahat edir. Bu həmin Vidadi İskəndərlinin atasının məzarının təhqir edilməsi hadisəsi general da bildirdiyinə görə həm dövlətimizin, həm də prezidentin nüfuzuna çox ciddi bir təsir edir. Və bununla bağlı Ramil Üsubov ciddi bir tapşırıq verib ki, həmin cinayətkarlar tapılaraq həbs edilsin. Söhbətimiz yəni bu formada çəkdi. Mənə də təşəkkür elədi ki, general, ki, vətəndaş mövqeyi qoymuşsan, gözəl mövqeyi qoymuşsan, sənin öz mövqeyindir, bunu da qeyd edim ki, mənə elə dedi. Ancaq buyurdu ki, bəzi çox insanlar var ki, özlərinin mövqeyini demirlər. Öz danışdıqları özlərinin mövqeyi deyil. Nəsə, görüşdük, generalından belə xoş bir fikirlərlə ayrıldım ki, və belə inanıram ki, bu cinayət hadisəsi tezcən açılacaqdır. Mən ora gedəndə məndə belə bir fikir formalaşdı ki, bunlar mənim haqqımda Daxili İşlər Nazirliyində çox geniş məlumat var. Da mənim şəhid oğlu olduğumu da orada bildirdilər və rayondakı fəaliyyətimi də bilirdilər. Ancaq bu barədə elə bir ciddi söhbətimiz olmadı. Sadəcə olaraq orada bir məsələ olaraq çox narahat eləmişdim. Mən orada qeyd eləmişdim ki, əgər bu cinayət hadisəsi açılmasa, mən ailəmizlə bir yerdə Azərbaycan vətəndaşlarına imtina eləyəcəm. Bir dənə bu irad bildirildi ki, siz kəskin yazmışsınız, Azərbaycan vətəndaşlarına imtina eləməyə sizin, bizim, yəni heç kimin haqqı yoxdur, bu vətən bizimdir, bu vətəni biz birlikdə qurmalıyıq, yüksətməliyik, böyütməliyik. Yəni belə bir söhbət oldu. Əsasən məsələ həmin mənim şikayət müraciətim əsası ətrafında oldu. Əsasən müraciətim müzakirə olundu və bir neçə dəfə qeyd elədi ki, Arzu Daşdəmirov bu cinayət hadisəsi yaxın günlərdə açılacaqdır və mənə dedi ki, sən özün də bunu görəcəksin, bu cinayət hadisəsini. Daxili İşlər Nazirində general Arzu Daşdəmirova bir daha bildirdim ki, yəni insanların bir-biri ilə siyasi mübarizəsi və yaxud hansısa bir formada ədavətinin nəticəsi olaraq kiminsə gedib ölənlərinin, məzarlarının təhqir olunması adət halını alarsa, bu çox təhlükəli bir fikirdir, bir təhlükəli bir hadisədir. Əgər bu hadisə adət halını alarsa, bu ölkəmiz və dövlətimiz bundan heç nə qazanmayacaq. Bunun qarşısını almaq lazımdır. Qoy həm hər kəs üçün də dərs olsun ki, hətta siyasi rəqiblərinə belə, həyatdakı düşmənlərinə belə qarşı mübarizə apararkən onların məzarlarına, əzizlərinin məzarlarına toxunmaq olmaz. Bu çox yanlış bir siyasətdir. Bu cinayəti törədənlər çox yanlış bir və təhlükəli bir yola qədəm qoyublar və bunların da cəzalandırılması Azərbaycanda hər kəsin ürəyincə olan bir hadisə olacaq.